Yeni yarışmalarımız başlıyor. Özle Fırma Bakı'da. Merhaba Şahit Gürgün. İçeride de iştirakçılarımız var. Neydi? Yeni testlerimiz gelip uzungul formalarımız, retro formalarımız, köynelerimiz ve en asası yeni testlerimiz. Hamısı Fırma Bakı'da. Fırma Bakı inşaatçılarda yerleşir. Məlumat için altına etiketlemişim. Və uşaqlı istədiyiniz toplar. Ən əsası heç yerdə olmayan 9 nömrə Icardi forması Fırma Bakıda. Bir dəqiqə. Möhtəşəm kampaniyalarımız var. 5 nəfər Fırma Bakıya gəlib 30 dənə top çələsə Fırma hədiyyə verəcək. 1, 2, 4. Oha! 23, 24, 25. 25 dən vurduğuna görə sən istədiyin cırabı götürə bilərsən. Yes, səbdə götürürsən. Götür, 25 dən vurmusan götür. Uşaqlar, kampaniyanız bununla bitmir. Sadəcə bu birinci kampaniyadır. Gəlin Fırma Bakıya. 30 dənə top çilin, polsuz.